Fatih Stüdyası təqdim edir. Yeleğinden nerede basan şeş beş veren zer kala. Yeleğinden nerede basan şeş beş veren zer kala. Ortalığa ben koyasan aparmağa ser kala. Söz desen demey için dost tutasa kömey için. Ay koşu bu dünyanı yemey için ağlamışım der kala. Kendini itirmeyey dostları kardeş. Kendini itirmeyey dostları kardeş. Onsuz da çok değil yaxşı dost sirdaş. Dostluk arasından bir kerpiç bir taş. Dostluk arasından bir kerpiç bir taş. Uçur dollar her saat her gün. Sizi dost edirem vaxtınız değil. Ay şöyle. Bir kere adamı tapana kadar illerle canebi olup dərbədər. Deyran var dövlət ayrav dünyada gəlib də gedər. Hər şeyə göz yumub dosta etməyin. Sizin dost itirən vaxtınız deyil. Vaxtınız deyil. Ay şöre. Yaman göze gelmeyesen ay şuraya gelsen. Ay per yaman göze gelmeyesen. Ay tral bir dene beş deyesen. Arkanda böyle dostlar kola. Alkışlayıram. Heciyə bölünməyən dost kəlməsini başa düşüb ona rayət eləyən oğlanların qadasını alım, dostların qadasını alım. Ürəkdən dostları alqışlayın. Hicran alovunda alışan ürək demə harayına çatan oldu mu? Rav kədərdən şam kimi əriyəndə sən kədəri sınan atan oldu mu? Canəli çox əl uzatdım görmədim kömək. Ayan Arbey, məni sınağına çəkəndə fələk, vurulğan qoynuna atanda külək əlindən yapışıb tutan oldu mu? Zaman öz işində gərdişindədir. Dostlar, yaş ildənlə öz işindədir. Əzəl hamının qismətindədir, əzəl özündən edən oldu mu? Ay əzəzabından gəl deyinməyək, nazlı yar deyib hüsəyinməyək, anadan özgəsin gəlin sevməyək, ana duyusu yardan duyan oldu mu? Sizə də dost duyusu arzulayıram. Dözüm özü, dözməyən də dözdü dost. Dözüm özü, dözməyən də dözdü dost. Dost adı ilə yürəklərdə gəzdi dost. Hecalara, hecalara bölünməyən sözdü dost. Bölünsəydi, dost deməzdik biz ona. Dost deməzdik biz ona. Sağ ol. Pəri var ol, ay pəri. Dağlar qızıdır da bu, dağlar qızı. O dünya, o dünyada apara bilmərəm, ey bəyəni keç. Deli kimi sevdim gözəl dəlini. Gəl yatırmıram, sağ ol. Gül verdim yandırdım. Yığan əlimi. Seçib günlərinin ay qonşular ay gözəlini. Nakik stüdyası təqdim edir. Ay pəri söylədim sənə, sevdirə bilmədim özümü sənə, özümü sənə.
Ya ya ya. Demə canan özünə can olub neynə bilsən. Demə canan özünə can olub neynə bilsən. Getmişsən daimə biganəni şad eyləmişsən. Oşu deyəcək. Aşıqın həsrət ilə bir an olub neynəmişsən, neynəmişsən. Dərmanım olsa da səndə ölərəm istəmərəm. Səndə hər dərdimə dərman olub neynəmişsən. Çox sevənlər gördüm Habil eş kitabında. Birində Məcnunun eşini görmədim. Çox gözəlləri su içib beş bulağında, birində Leylinin eşini görmədim. Çox gördüm sevənlər aşıq olanlar. Ötəri həvəsə yaş axıdanlar. Elə ki başladı soğun boranlar, birində dəyanətdə özüm görmədim. Alışıb yanardın, köz istəsəydin. Bir nəğmə alardım bala, bala, bala. Bir nəğmə alardım söz istəsəydin. Ay pəri məni görmək üçün göz istəsəydin azalım. Məni görmək üçün göz istəsəydin. Kör olub gözümü verərdim sənə sezdirə. Bilmədim özümü sənə, özümü sənə. Olub olmaz bıyığıb gedərəm. Olub olmaz bıyığıb gedərəm. Özüm öz evimi yıxıb gedərəm. Bu dəni dünyadan çıxıb gedər. Qaqa, ver bərdən onu. Gecdə gəlir, yığışdırın. Ver, bax, bitti. Natiq studiyası təqdim edir. Həsrəti bir sağlı qoşa sevdirdin. Üşüyən əynimi ayağlar qışa sevdirdin. Taşa sevdirdim ay qoyşu, tarıda bilmədim özümü sənə. Sevdirə bilmədim ay pəri, özümü sənə. Talih səni rəva görməyəydi çaş mənə ey gül. Yar olmadı oldu ürəyi daş mənə ey gül. Get məndən uzaq gəz, get məndən uzaq gəz. Bizi bir yerdə görənlər qoy söyləməsinlər. Səni sür daş mənə ey gül. Elinin yurdunun dərdi qəminə, dərdi qəminə, dərdi qəminə. Elinin dərdi qəminə, dərdi qəminə. Yanan olanların qədasını alım, yanan olanların qədasını alım. Son dəminə can deyən cananın qadasına. Bir zaman mənimlə oturub durdun. Şirin səhbət edin. Badələr vurdun, badələr vurdun. Elə badan gizli bir həyat qurdun. İndi bəs nə oldu? Aya itibarsız, aya itibarsız. Şirin arzularla eşkinin dalıncan, hey qana çaldım. Mən sənin əxtimin ulduzu sandım. Sən məni aldatdın, ay itibarsız, ay itibarsız. Ağlamaq istəsən gecələr ağla. Gözünün yaşını silən olmasın.
at gözüden yaşını sinem olmasın. Bak gelir derdinle vuranlar seni, çalışçı derdini bilen olmasın, bilen olmasın. Sen misin karşımda mağrur dayanan, gözlerim kör görür seçə bilmirəm. Əlimdə şərbətdimi, ya zəhərdimi? Natiq studiyası təqdim edir. Əlimdə şərbətdimi, ya zəhərdimi? İçmək istəyirəm, içə bilmirəm. Heyv ki, bu arzı bədidən başqa diyara köçə bilmirəm. Əzmək dinəyə dəyər, qaşları binəyə dəyər. Şu seni bu toyvalla minaya der. Kızıcının rengine sarandı, arzularım yüreğimde kaldı. Kızıcının rengine sarandı, çaban arzularım yüreğimde kaldı. İbrahim o. Söyledi, ver bana ala göz yarı. Bizim sevgimize inanmayanlar da inansın. Koy bizi istemeyenler yansın, yansın, yansın. Ah, özürsün.